həll edilməyən münaqişələr hər zaman insanlar üçün fəlakət gətirir. Bu səhər Azərbaycan-Ermənistan cəbhə xəttində yenə də partlayış səsi eşidildi. Nəticəsi isə çox ağır olan partlayışa səbəb isə əraziyə yerləşdirilmiş min olub. Təfərrüatları Gəncə büromuzdan Ülvi Tilman Sönür sürətində. Tovuzun Ermənistanla sərhəd Əsri Çırdaxan kəndinin sakini 59 yaşlı Bayram Süleymanov minəyə düşüb. Hadisə axşam saatlarında baş verib. Örüşə mal qarasını axtarmağa gedən Bayram Süleymanov ehtiyatsızlıq eləyib və neytral əraziyə keçərək minalanmış sahəyə girib. Mina partlayışı nəticəsində ayağından ağır xəsarət alan kənd sakinini ərazidəki hərbiçilərin köməyi ilə dərhal Tovuz rayon xəstəxanasına çatdırmaq mümkün olub. Xəstəxanadan verilən məlumata görə yaralının sağ ayağı amputasiya edilib. Həmçinin bədənindən çox sayılı qəlpə yaraları alan Bayram Süleymanovun vəziyyəti indi orta ağırdır.